Dağdan aşsa da, yanında top partlasa da, açılmayan, dağılmayan bir qatlama metodu ilə tanış edəcəm sizləri. Hərbi, əskəri, ordu metodu kimi tanınan Ranger Roll metodundan danışırıq bugün. Bu qatlama metodu adını ABŞ ordusundakı xüsusi təlim keçən kəşfiyyatçı əskərlər tərəfindən istifadə olunduğundan həmin adla da tanınır. Bu üsul sahə şəraitində, kampda, səyahətdə az yer tutan, açılmayan, dağılmayan və adi qatlamaya nisbətən də qırışmayan bir metoddur. Təcili qaçış və çıxış zamanı kompakt şəkildə qatlanan bu paltarları dərhal çantaya yerləşdirmək və eləcə də onların az yer tutmasına şərait yaratmaq baxımından əskərlərin çox istifadə etdiyi bir metoddur. Müasir dövrdə isə minimalist səyahətçilərin çox istifadə etdiyi üsullardan birisidir. Qeyd etməliyəm ki, bu üsulla kiçik bir çantaya çoxlu məhsul yerləşdirmək mümkündür. Siz də səyahət zamanı əgər paltarlarınızı çamadana yerləşdirməkdə çətinlik çəkirsinizsə, bu metoddan istifadə edərək daha çox məhsulu çamadana sığdıra bilərsiniz. Növbəti qatlamalarda görüşənədək.